Mərkəz Seçki Komissiyası 5 nəfərin prezidentliyə namizədliyinin irəli sürülməsini təsdiq edib. Yapın prezidentliyə namizədi İlham Əliyev, Liberal Demokratik Partiyasının namizədi Fuad Əliyev, AK Partiya Başqanı Tural Abbaslı, vəkil Anar Umudov və deputat Zahid Oruc namizədliyi təsdiqlənib. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Hüsam Hacı Allahşükür Paşazadə bütün məscidlərə bu həftənin cümə günü seçkilərdə İlham Əliyevin namizədliyinə səs verilməsi üçün çağırış edilməsi ilə bağlı axund və imamlara göstəriş verib. Azərbaycanın xarici borcu 1 yanvar 2018-ci il tarixinə 16 milyard manata çatıb. İqtisadçı Natiq Cəfərli deyir ki, Azərbaycanın gəlirlərinin aşağı düşməsi və neftdən asılılığı nəzərə alaraq borcların artması təhlükəlidir və əlavə problemlərin yaranması deməkdir. Hollandiyanın xarici işlər naziri Halbe Zijlstra Rusiya prezidenti Vladimir Putinlə görüşdüyünü və onu tənqid etdiyini iddia etmişdi. Daha sonra yalanı üzə çıxan nazir bugün tutduğu vəzifədən istifa verib.